Salam uşaqlar. Hoş gördük. Növbəti dərsimizə başlayırıq. Növbəti dərsimizin mövzusu belədir. Mikroorqanizmlər, mikrobiologiyanın şöbələri. Mikroorqanizm sözü sizə tanışdır. Yəni siz canlı orqanizmlərin bir çoxunun gözlə görünmədiyini, yəni mikroskopik olduğunu bilirsiniz. Siz artıq viruslar haqqında da məlumat almışsınız, bakteriyalar haqqında məlumat almışsınız, bitkilər və heyvanlar haqqında məlumatınız var, göbələklər haqqında məlumatınız var. Və bizə sual oluna bilər. Mikroorqanizmlər görəsən, bu saydıqlarımızın hamısında rast gəlinə bilərmi? Fikirləşin, deyəcəksiniz ki, müəllimə, bəli, mikroorqanizmlər bizim dörd aləmimizin nümayəndələrinin içərisində də var və virusların da hamısı mikroskopikdir. Və təbii ki, bakteriyalarında biz mikroskopik olduğunu bilirik. Deməli, burada onda bizə nəzər salanda ki, biz görəsən bu şəkillərdə nəyi görürük? Mən şəkillərə diqqətlə nəzər salanda burada canlıları görürəm. Sizə belə bir tapşırıq verilib. Bu canlıları qruplaşdır deyəndə, daha doğrusu qruplaşdır demək biraz geniş məfhumdur. Sual işarələrinin yerinə hansı canlını yaza bilərsən deyilsə, onda təbii ki, siz burada hüceyrəvi quruluşu olmayan deyəcəksiniz ki, bu virusdur. Bu şəkilə baxanda, yəni ikinci şəkilə baxanda siz burada bakteriofag görürsünüz. Niyə bakteriofag deyirik buna? Yadımıza salsaq ki, biz viruslara zəhər demişik. Onlar müxtəlif xəstəliklər törədir. Və indiki pandemiyanı da yadımıza salsaq, yəni hal-hazırda bizim sosial məsafəni gözləməyimizi tələb edirlərsə, bizim maska taxmağımızı tələb edirlərsə, ictimai yerlərə yığılmağımızı azaltmağı, qrupların çox az insanlardan ibarət olmağını tələb edirlərsə, bunun səbəbi nədir? Bunun səbəbi koronavirusdur. Deməli, ömür boyu epidemiyalar yaradan viruslar yenə də bizdə epidemiyalara səbəb olub və bu artıq bilirsiniz ki, dünya dövlətlərini əhatə edib. Amma bizim bakteriofagı siz faydalı kimi götürmüsünüz. Yəni, bir çox bakterial xəstəliklərin müalicəsində bakteriofaglardan istifadə olunur ki, bakteriyalar məhv edilsin. Deməli, amma mən bunu aparıb qoyuram bu sualın yerinə. Bu virusdur. Sonra burada yazılıb prokaryotlar. Artıq siz bilirsiniz ki, prokaryotlar onlardır ki, həmin o prokaryotlar nələrdir deyəndə, prokaryotları biz götürəndə, prokaryotlar bakteriyalardır. Beşincini aparıb qoyuram bakteriyanın, yəni şəkilini görürsünüz, burada nüvə yoxdur və bunu aparıb qoyuruq prokaryotlara, nüvəsiz orqanizm. Ancaq 3 dənə sualın yerində nə yerləşdirərik? 3 dənə sualın yerində bitki, heyvan və göbələk. Yəni, burada olan sualların yerinə biz bu canlıları yerləşdiririk. Deməli, burada, amma təbii ki, siz deyə bilərsiniz ki, müəllimə, burada biz ayı görürük, müəllimə, biz burada gözlə görünən göbələyi görürük, müəllimə, biz burada bitkini gözümüzlə görürük. Niyə biz burada bunları sistemləşdiririk? Amma biz yadımıza salsaq ki, mikroorqanizmlər deyəndə indi gəlin xəyalımıza gətirək nəyi? Xəyalımıza gətirək virusları bildik. Bunlar mikroskopikdir. Bakteriyaları da bildik. Bunlar mikroskopikdir. Gəlin indi göbələklərə. Gəlin yadımıza salaq mukoru. Yadımıza salaq penisili. Və bunları biz bilirdik ki, adi hüceyrələrini gözlə görmək mümkün deyil. Deməli, bunlar artıq göbələklər aləmində də biz mikroorqanizmlərə təsadüf edirik. Və yaxud da gəlin yadımıza salaq bitkiləri. Yadımıza salaq bitkilərin mikroskopik olanlarını, yosunlardan yadımıza salsaq, xlamidamanada, xlorella, bunlar mikroskopikdir. Deməli, bunlar mikroorqanizmidir. Və yadımıza salsaq heyvanlar aləmini, yaşıl evqlenanı, volvoksu, bunlar deməli mikroorqanizmlərdir. Amöbi və yaxud da ki, infizor tərliyi, onda nəticə çıxardırıq ki, mikroorqanizmlər təbiətdə, dörd aləmin də içərisində rast gəlinir, ayrıca virusları da canlı varlıq kimi biz qeyd eləyirik. Və burada dediklərimiz artıq öz əksini tapır. Yəni,
mikroskopik orqanizmləri götürəndə artıq virusumuz var, bakteriyamız var, göbələyimiz var, heyvanımız var və bitkimiz var. Deməli, dediyimizi artıq burada biz görürük. Bu canlılar ümumiyyətlə mikroorqanizmlərdir. Onda mikroorqanizmlərin biz hansı elmlər öyrənir söhbətinə gəlib çıxanda? Təbii ki, bu deyirdik ki, göbələkləri öyrənən mikologiyadır. Virusları öyrənən virusologiyadır. Bakteriyaları öyrənən bakteriyologiyadır. Bir də indi bizə yeni bir termin gəlir. Parazitologiya. Deməli, parazitologiya, parazit həmin o mikroorqanizmləri öyrənən elm sahəsidir. Və bunları cəmləşdirəndə artıq yeni bir elm sahəsi, mikrobiologiya meydana çıxıb. Artıq sözdən məlumdur. Mikro kiçik deməkdir, biologiya elmdir. Deməli, kiçik orqanizmləri öyrənən elm sahəsi mikrobiologiyadır və bizim dediyimiz o elmlər isə bunun müxtəlif qollarıdır. İndi bizim canlı orqanizmlərin karbon və azot mənimsəməsinə görə həmin bu mikroorqanizmləri qruplaşdırırlar. Deməli, mən onları bir qruplaşdırdım, nüvəsi olub olmamağına görə canlı varlıqdır, yoxsa bu canlılar aləminin bir qrupudur, buna görə prokaryot, eukaryot olmasına görə qruplaşdırdım. İndi bir də mikroorqanizmləri qruplaşdıracağıq karbon və azot mənimsəməsinə görə. Və aydın olur ki, karbon mənimsəməsinə görə biz canlıları necə bölmüşdüksə avtotrof və heterotroflara, elə də mikroorqanizmləri bölürük avtotroflara və heterotroflara. Bilirsiniz ki, avtotroflar karbon qazından istifadə edir. Onlar üzüm maddə hazırlayır. Ancaq heterotroflar hazır üzüm maddələrdən istifadə edir. Yəni, onların karbon mənbəyi hazır üzvi birləşmələrdir. Və heyvanları yadımıza salsaq, bunlar heterotrofdur. Bitkilərin əksəriyyəti avtotrofdur. Bu artıq sizə bəllidir. İkinci, azot mənimsəmə xüsusiyyətinə görə bakteriyaların yox, ümumiyyətlə bütün orqanizmlərin bölgüsünü aparanda deyirik ki, yəni mikroorqanizmlər azot mənimsəmə xüsusiyyətinə görə yenə də iki cür qruplaşdırılır. Amino avtotroflar və amino heterotroflar. Onda sual olunur. Burada azot mənbəyindən söhbət gedir. Amino avtotroflar azot mənbəyi kimi nədən istifadə edir? Amino avtotroflar azot mənbəyi kimi istifadə edirlər havanın sərbəst azotundan və amin turşusu duzları var. Həmin o duzlardan bunlar istifadə edirlər azot mənbəyi kimi. Ancaq amino heterotroflar, onlar istifadə edirlər azot mənbəyi kimi amin turşularından və zülallardan. Yəni, baxanda bunlarda hardasa bir oxşarlıq nəzərə çarpır. Onda bizə sual olunur, mikroorqanizmlərin tərkibində olan maddələr hansılardır? Əgər siz yadınıza salsanız ki, ümumiyyətlə hüceyrənin tərkibində hansı maddələr var idi, deyəcəksiniz ki, müəllimə, biz onları çox gözəl bilirik. Hüceyrənin tərkibində var idi qeyri-üzvü maddələr, bir də üzvi maddələr. Qeyri-üzvü maddələr su və mineral duzlarıdır, üzvü maddələr isə zülallar, karbohidratlar, yağlar, lipidlər, vitaminlər, nukleyin turşuları və s. Onda gəlin görək, mikroorqanizmlərində mi tərkibində həmin maddələr var? Onda bura nəzər salanda baxırıq ki, həmin bizim dediyimiz üzüm maddələr mikroorqanizmlərində tərkibində var. Yəni, onlarda zülallar var, karbohidratlar var, lipidlər var, nukleyin turşuları var, sərbəst su var və digər qeyri-üzvi birləşmələr, yəni mineral duzlar var. Deməli, bizim mikroorqanizmlərin tərkibi də elə bizim həmin o öyrəndiyimiz hüceyrənin tərkibində olan maddələri xatırlatdı. Və ancaq burada bir şeyə də nəzər salmaq lazımdır ki, misal üçün, zülallar hansı funksiyaları yerinə yetirir, bilirsiniz. Bu bizim əvvəlki mövzularımızdan bizə bəllidir. Yəni, müxtəlif siniflərdə biz bu haqda söhbət eləmişik. Karbohidratların hansı funksiyası var, o bizə bəllidir. Lipidlərin nə funksiyası var, bizə bəllidir. Bizə burada yenilik nə olur? Fikir versəniz, lipidlər turşuya davamlı bakteriyalarda daha çoxdur. Deməli, onlar
onların o turşudan qorunmasını təmin eləyir. Nukleyin turşuları, bilirsiniz ki, nukleyin turşuları irsiyyət maddəsidir və viruslardan başlayaraq, virusların özlərində nukleyin turşularına görə onları qruplaşdırma aparanda siz artıq bilirsiniz ki, DNT mənşəli və RNT mənşəli viruslar var. Hələ onlarda var idi bu. Bakteriyalarında var və digər canlılarında var. Ki onlar əsasən nukleyin turşuları haradaydı. Xatırlasaq əvvəlki bizim biliyimizi deyirdik ki, nukleyin turşular əvvəlcə nüvədə tapıldığına görə nukleyin turşuları adı alıbdı. Amma sonradan onlar nəyin də tərkibində rast gəlindi? Mitoxondridə, xloroplastda, ribosomda, xromosomun tərkibində və s. Deməli, bu eyni ilə mikroorqanizmlər də belədir. Deməli, buradan nəticə çıxardırıq ki, mikroorqanizmlər əksəriyyəti, düzdür, qruplaşdırırıq ki, onlar sərbəst yaşayanları da var, parazit olmayanları da var, amma biz əsas o mikroorqanizmlərdən bugün söhbət eləyəcəyik ki, onlar bilavasitə bizdə xəstəliklər əmələ gətirirlər. Onda belə deyirik, görəsən, mikrobiologiyanın hansı sahələri var və onları gəlin biz sistemləşdirək. Yəni, dərsliyinizdə sizə tapşırıq verilir, ancaq biz onu hazır surətdə burada görürük. Nəzər salanda baxırıq ki, mikrobiologiya elmi özü əvvəlcə bölünür iki yerə. Biri var onun, bax burada görürsünüz, ümumi təməl mikrobiologiya yazılır. Ancaq burada isə xüsusi mikrobiologiya yazılır. Yəni, ümumi təməl mikrobiologiya deyəndə bu bütün artıq mikroorqanizmlərə aid olan xüsusiyyətləri öyrənir. Onların forması, quruluşu, çoxalması, yayılması, maddələr mübadiləsi və s. burada öyrədilir. Ancaq ikinci sahəyə nəzər salandakı biz xüsusi mikrobiologiya deyirik. Biz o sistemləşdirdiyimiz mikroorqanizmlərin hər birinin artıq xüsusiyyətləri burada nəzərdən keçirilir. Və fikir versəniz, onun müxtəlif qolları var. Yəni, burada bizə verilən qollar nədir? Birincisi, tibbi mikrobiologiya, sonra onun da bir qolu gəlir sanitar mikrobiologiyası, baytarlıq mikrobiologiyası, agromikrobiologiya və sanayi mikrobiologiyası. Bunlar nələrdən danışırlar? Siz artıq onu oxuyanda görəcəksiniz ki, əgər elə tibbi mikrobiologiya deyirəmsə, bu xüsusən xəstəlikləri əmələ gətirən mikroorqanizmlər, onların yayılması, onların müxtəlif formaları, onların apardığı proseslərin gedişi və s. burada öyrənilir. Sanitarında isə bu yoluxucu xəstəlikləri törədən mikroorqanizmlərə qarşı hansı mübarizə tədbirləri görülməlidir və insan özünü onlardan necə qorumalıdır, bu deməli sahə əhatə olunur. Baytarlıq aydın məsələdir ki, mikroorqanizmlər yalnız insanlarda yox, heyvanlarda da xəstəliyi əmələ gətirir. Həmin xəstəliklərin, törədiciləri, onların xüsusiyyətlərinin öyrənilməsini bu şöbə, yəni baytarlıq mikrobiologiyası araşdırır, öyrənir. Gələndə artıq agro-mikrobiologiya deyəndə, agro həmişə torpaqdan söhbət gedir də, kənd təsərrüfatından söhbət gedir. Və bizim elə mikroorqanizmlər var ki, onlar torpaqda çox böyük əhəmiyyətə malikdirlər. Elə mikroorqanizmlər var ki, onlar torpaqda bəzi canlılarda amma xəstəlik əmələ gətirə bilərlər. Deməli, burada bu sahə öyrənilir. Xüsusən, torpaq bakteriyalarının minerallaşdırmada əhəmiyyəti əvəzsizdir. Ki, o bioloji dövranda onların minerallaşdırdığı üzü maddələrdən yaranan qeyri-üzü mənşəli maddələr bitkilər tərəfindən yenidən istifadə olunur. Və gəlirik axırıncısı sənaye mikrobiologiyasına. Burada artıq ondan söhbət gedir ki, hal-hazırda sənaye üsulu ilə bəzi mikroorqanizmlər istehsal olunur. Misal üçün, bilirsiniz ki, təbii antibiotik deyirdik ki, penisilindir. Amma indi o qədər antibiotik var ki və bunlar hardan alınır? Təbii ki, bunlar sənaye üsulu ilə yeni ştamlardır ki, onlar istehsal olunur. Və yaxud da vitaminlər olsun. Vitaminlərin preparatlarını bəlkə də görmüşsünüz, istifadə etmişsiniz. Onlar da sənaye üsulu ilə istehsal olunanlardır. Və hal-hazırda bu mikroorqanizmlərə qarşı bilirsiniz ki, çalışılır ki,
mübarizə tədbirləri gücləndirilsin. Və bizim dediyimiz kimi mikroorqanizmlərdən biri hal-hazırda epidemiya yox pandemiya şəraitinə salıb bütün dünya ölkələrini. Yəni müxtəlif ölkələr bu pandemiyadan əziyyət çəkir. Və onun qarşısını almaqdan ötürün. Bu viruslara qarşı mübarizə tədbirləri nədir deyəndə artıq 3 yolu var. Maraqlı məlumat kimi kitabınızda verilibdir. Ona diqqətlə baxarsınız. Onun misal üçün birincisi odur ki, vaksinasiyadır. Yəni burada vaksinləşdirmə. Bu nə deməkdir? Elə virus ştamı yaradılır ki, o virusa qarşı mübarizə apara bilir. Bax, bu dəqiqə alimlərimiz də bunun üstündə çalışırlar. Tez-tez eşidirsiniz ki, bizim koronavirusun vaksini tapılır. Filan ölkə vaksin tapdı. Deməli, bu virusa qarşı virusun mübarizəsidir. İkinci misal üçün, viruslara qarşı kimyəvi maddələrdən istifadə olunub, onları məhv eləmək olar. Ancaq çox təəssüf ki, viruslar hüceyrə daxilində fəaliyyət göstərdiklərinə görə, o üsullardan istifadə edəndə bəzən hüceyrələrin də zədələnməsinə, bəzən hətta onun da məhvinə səbəb ola bilir. Üçüncü mübarizə metodu interferonlardır. Bəlkə də siz hardasa bu adı eşitmişsiniz. İnterferonlar xüsusi zülallardır. Orqanizmin özündə də yarana bilər, amma sənaye üsulu ilə də həmin interferonlar sintez olunur. Və həmin interferon adlanan zülal mənşəli məhsullar virusların məhvində çox böyük əhəmiyyət qazanıb. Bax, bunlardan da yeri gələndə, deməli, müalicə metodu kimi istifadə olunur. Bir sözlə, viruslar bizim üçün böyük təhlükədir. Çalışaq, həmin o təhlükələrdən özümüzü qoruyaq. Sağ olun, növbəti dərsimizə qədər. Kitabınızda olan tapşırıqlarınızı da baxarsınız, viruslar haqqında məlumat toplaya bilərsiniz. Salam əziz şagirdlər. Bugün sizlərlə biz bir atomlu doymuş spirtlərin kimyəvi xassələrini öyrənəcəyik. Doymuş spirtlərin birinci xassəsi onların indikatorlara təsiridir. Çünki kimyəvi formullarına baxdıqda doymuş bir atomlu spirtlərin kimyəvi formulu əsasların formuluna oxşayır. Amma spirtlərin suda məhlulu indikatorla rəng dəyişmir. Yəni bu o deməkdir ki, spirtlər suda iyonlaşmır. Bunun olması da təbiidir. Çünki spirtlər molekulyar quruluşlu maddələrdir və suda iyonlaşmaları mümkün deyil. Spirtlərin ikinci xassəsi isə onların metallarla qarşılıqlı təsiri olacaqdır. Doymuş bir atomlu spirtlər qələvi metallarla suyun reaksiya verdiyi kimi reaksiya verir və hidrogen və alkoqoliyyatlar əmələ gətirir. Burada görürük ki, etanolun kaliumla reaksiyasından kalium etilat və hidrogen qazı alınır və bu reaksiyadan suda da eyni şəkildə kalium su ilə reaksiya verirdi, kalium hidroksid və hidrogen qazı əldə olunurdu. Spirtlərin qələvi metallarla reaksiyası çox yavaş reaksiyadır. Bildiyimiz kimi, qələvlərin su ilə reaksiyası çox sürətli şəkildə baş verirdi. Amma spirtlərin qələvlərlə reaksiyası çox yavaş baş verir və hidrogen çıxışı ilə bunu müşahidə edə bilərik. Bunun üçün, əgər laboratoriyada kimyəvi təcrübə zamanı artıq qələvi metalı qalmışdırsa, həmin qələvi metallarını spirtlərlə neytrallaşdırırlar. Çünki spirtlərlə reaksiya yavaş olduğu üçün partlama və ya digər təhlükəsizlik problemləri ilə qarşılaşmırıq. Onun üçün laboratoriyada qələvi metalların təhlükəsiz şəkildə aradan qaldırılması üçün, neytrallaşdırılması üçün spirtlərdən istifadə olunur. Alkoqoliyyatlar suda hidroliz olurlar. Suda hidroliz olduqda spirt və qələvi məhlulu əldə olunur. Yadımıza salaq, hidroliz reaksiyası nə idi? Hidroliz reaksiyası maddənin suyun təsiri ilə parçalanması idi. Burada da alkoqoliyyat metal və spirt hissəsinə suyun təsiri ilə ayrılmış olur və nəticədə natrium hidroksid və spirt əmələ gəlmiş olur. Spirtlər turşularla da reaksiya verirlər. Hərçənd ki, spirtlərin suda məhlulları indikatorlarla rəng dəyişmir, amma onlar
turşularla qarşılıqlı təsirdə ola bilirlər. Bu turşular üzvi turşulardır, yəni karboksil turşuları. Karboksil turşularla spirtlər reaksiya verdikdə mürəkkəb efir əldə olunur. Bu reaksiya zamanı hansı spirtin hidroksil qrupunun və ya hidrogeninin ayrıldığını müşahidə eləmək üçün spirtdəki oksigen atomu işarələnmiş oksigen atomu olur. İşarələnmiş oksigen atomu nə deməkdir? Oksigenin normal istifadə etdiyimiz izotopu oksigen 16 izotopudur. Amma burada istifadə etdiyimiz oksigen izotopu oksigen 18 izotopudur. Sulfat turşusunun katalizatorluğunda və müəyyən istilikdə turşular spirtlərlə reaksiya verdikdə mürəkkəb efir və su əldə olunur. Bu reaksiya efirləşmə və ya kondensləşmə reaksiyası da deyə bilərik. Kondensləşmə reaksiyası iki maddəni bir-birinə reaksiya verdikdə nəticədə məhsul və suyun alınması reaksiyalardır. Kondensləşmə reaksiyasının bu tipi isə efirləşmə adlanır. Çünki əsas reaksiya məhlulu mürəkkəb efirlərdir. Və burada müşahidə edirik ki, spirtdə olan işarələnmiş oksigen, yəni oksigen 18 izotopu mürəkkəb efirin tərkibində qalır. Deməli, hidroksil qrupu karboksil turşusundan ayrılır, hidrogen isə spirtdən gəlir. Bu reaksiyanı yaxından incələsək, onda burada spirtlərin daha çox turşu kimi davrandığını, karboksil turşuların isə əsaslar kimi davrandığını müşahidə edə bilərik. Amma qətiyyən biz karboksil turşularına əsas və ya spirtlərə turşu deyə bilmərik. Sadəcə davranış və reaksiyanın tipi turşu və əsas reaksiyasına oxşayır. Turşuların spirtlərlə reaksiyasını müşahidə etmək üçün belə bir təcrübə aparmaq mümkündür. İzoamil spirti və sirkə turşusuna sulfat turşusunun müəyyən az miqdar əlavə olunur və spirt lampasında qızdırılmağa başlayır. Müəyyən müddətdən sonra üstünə su əlavə edib məhlulu durulda bilirik və müəyyən müddətdən sonra müşahidə edirik ki, məhlulun üstündə suda həll olmayan sarı təbəqə əmələ gəlir. Həmin suda həll olmayan sarı təbəqə mürəkkəb efirdir. Spirtlərin qatı sulfat turşusunun təsiri ilə dehidratlaşması da mümkündür. Dehidratlaşma dedikdə kondensləşmə reaksiyasının əksini başa düşürük. Yəni, quruluşdan su molekulunun ayrılması. Spirtlərin 140 dərəcədən yuxarı istilikdə sulfat turşusunun katalizatorluğu ilə dehidratlaşmasından etilen və su alınır. Bu, molekul daxili dehidratlaşmaya nümunə olan spirt reaksiyasıdır. Spirtləri 140 dərəcədən aşağı temperaturda sulfat turşusunun iştirakı ilə qızdırdıqda nəticədə sadə efirlər əldə olunacaq. Yəni, iki molekul kondensləşir, bir molekul su və sadə efir əmələ gəlir. Sadə efirlə mürəkkəb efirin fərqi, mürəkkəb efirin tərkibində karbonil qrupu var, sadə efirin tərkibində isə karbonil qrupu yoxdur. Yəni, 140 dərəcədən aşağı temperaturda sulfat turşusunun iştirakı ilə etanolu qızdırsaq, onda dietil efiri əldə etmiş olarıq. Dietil efiri simmetrik efirlərə nümunədir. Əgər reaksiyada iştirak edən spirtlər eyni spirt deyilsə, iki müxtəlif spirt iştirak edirsə, misal üçün metanol və etanolun efirləşməsini müşahidə etsək, onda 3 reaksiya məhsulunun əldə olunduğunu müşahidə edə bilərik. Bunlardan biri, bayaq qeyd etdiyimiz kimi, etanol spirtinin öz-özünə efirləşməsinin məhsulu olan dietil efiri olacaq. Digər məhsulumuz isə metanolun öz-özünə efirləşməsi olan dimetil efiri olacaqdır. Üçüncü məhsulumuz isə qeyri-simmetrik efir, etil-metil efiri olacaqdır. Yəni, dietil və dimetil efirləri simmetrik efirlərdir, amma metil-etil efir isə qeyri-simmetrik, qarışıq, sadə efirlərə nümunədir. Onda, əgər efirləşmə reaksiyasını iki müxtəlif spirtlə həyata keçirsək, biz 3 müxtəlif məhsul əldə edə bilərik. Hər 3 məhsulun əldə olunmasında ya məhsul olaraq su əldə olunacaqdır. Sadə efirlər xoşili, qaynama temperaturu spirtlərə nəzərən daha aşağı olan maddələrdir. Sadə efirlər suda pis əldə olurlar və reaksiya qabiliyyətləri aşağıdır. Bunun əsas səbəbi
Spirtlərlə müqayisədə sadə efirdəki oksigen atomunun hidrogenə birləşməmiş olması və sadə efir molekulları arasında hidrogen rabitəsinin əmələ gəlməsinin mümkün olmamasına görədir. Yəni, spirtlərdə hidrogen rabitəsi olduğu üçün qaynama temperaturları daha yuxarı olur. Amma müvafiq karbon sayılı sadə efirlərdə isə qaynama temperaturu hidrogen rabitəsi olmadığı üçün sadəcə Van der Waals qüvvələri, yəni molekulun kütləsinə əsasən mövcud olan molekullar arası rabitələr olduğu üçün qaynama temperaturları daha aşağı olur. Eyni ilə hidrogen rabitəsi olmamasından sadə efirlərin su ilə quruluşları fərqli olur. Yəni, sadə efirlərin quruluşunda hidrogen rabitəsi yoxdur, suyun tərkibində var. Ona görə sadə efirlərin suda həll olması çətin olur. Bu quruluşdakı oksigen də hidrogen rabitəsi ilə birləşmədiyi üçün və ətrafı radikal qruplarla çevrildiyi üçün reaksiya qabiliyyəti aşağı olur. Doymuş birli və ikili spirtlərin oksidləşmə reaksiyaları da maraqlı reaksiyalardır. Üçlü spirtləri oksidləşdirmək mümkün deyil, amma birli və ikili spirtlərin reaksiya məhsulları olaraq aldehidləri və ketonları əldə edə bilərik. Spirtlərin oksidləşməsi kalium permanganat və ya kalium dixromat kimi oksidləşdiricilərin və ya mis 2 oksid kimi oksidləşdiricinin təsiri ilə mümkün olacaqdır. Əgər biz etil spirtini mis 2 oksidlə oksidləşdirsək, onda biz nəticədə sirke aldehidi, yəni asit aldehid əldə edə bilərik. Bu reaksiya zamanı mis 2 oksid mis metalına reduksiya olacaqdır və su əldə olunacaqdır. Mis 2 oksidlə mis metalının rənginin fərqli olmasından və suda çöküntünün əmələ gəlməsindən başa düşmək olar ki, etil spirti oksidləşir. Çünki əgər reaksiya zamanı mis reduksiya olursa, oksidləşən tək maddə etil spirti olacaqdır. İkili spirtlərin oksidləşmə məhsulu isə keton olacaqdır. Əgər sirke aldehidi və aset aldehidi bir daha oksidləşdirsək, onda biz karboksil turşularını, yəni üzvi turşuları əldə edə bilərik. Amma ikili spirtlərin oksidləşmə məhsulu ketonda dayanacaqdır. Deməli, birli spirtlərin oksidləşmə məhsulu aldehidlər, ikili spirtlərin oksidləşmə məhsulu isə ketonlar olacaq. Spirtlər digər üzvi maddələr kimi yanma reaksiyalarına tabidirlər. Əgər spirtləri yetəri qədər oksigendə yanmasını müşahidə eləsək, onda zəif göyümtül alovla spirtlərin yandığını müşahidə edə bilərik. Laboratoriyalarda çox vaxt istifadə elədiyimiz spirt lampalarında etanoldan istifadə olunur və əgər biz həmin lampanın alovunu müşahidə eləsək, onda biz spirtin yanmasının göy alovla baş verdiyini rahatlıqla müşahidə edə bilərik. Spirtlər hidrogen halogenidlərlə də reaksiya verir. Bayaq qeyd etmişdik ki, turşularla qarşılıqlı təsirdə olduqda spirtlər turşu kimi davranır və kondensləşmə reaksiyası verir, mürəkkəb efir və su əmələ gəlir. Spirtlərin hidrogen halogenidlərlə reaksiyasında spirtlər əsas kimi davranır və nəticədə alkil xlorid və su əmələ gəlir. Burada nəzər yetirmək lazımdır ki, reaksiya zamanı digər reaksiyalarda olduğu kimi qatı sulfat turşusu katalizator olaraq iştirak edir. Misal üçün, etanol xlorid turşusu ilə reaksiya verdikdə etil xlorid və su əmələ gəlir. Gəlin, dərsimizin sonunda bir tapşırığı yerinə yetirək. Propanol 1-in propanol 2-yə çevrilməsi prosesində ardıcıl olaraq hansı maddələrdən istifadə etmək olar? Biz bu məsələni iki yolla həll edə bilərik. Birinci yolumuz belə olacaq. Gəlin, birinci quruluşları yazaq və sonra müşahidə edək. Bu, propanol 1-in quruluş formuludur. Bu isə propanol 2-dir. Yəni, sadə dillə izah eləsək, bu reaksiya zamanı biz hidroksil qrupunu birinci karbondan ikinci karbona keçirməliyik. Bəs bu proses necə baş verə bilər?
Birinci metodda biz bu maddeye hidrogen xlorid da əlavə edə bilərik. Hidrogen xlorid əlavə eləsək, alkil xlorid əmələ gələcək. Sonra alkil xloridi dehidrogenləşdirsək, yəni kalium hidroksidin spirtdə məhlulu ilə dehidrogenləşdirsək, onda biz propen əldə edərik. Propeni daha sonra su ilə hidratlaşdırsaq, onda Markovnikov qaydasına görə propanol əldə etməliyik. Bu, kimyəvi sintezin birinci həll yoludur. İkinci həll yolu isə belə olacaq. Biz propanol 1-i sulfat turşusu ilə 140 dərəcədən yuxarı temperaturda dehidratlaşdıracaq, daha sonra üstünə su əlavə edəcəyik və propanol 2-ni əldə edəcəyik. Temperatur 140 dərəcədən çox və sulfat turşusunun iştirakı olacaq. Nəticədə propen əldə ediləcək. Propeni daha sonra hidratlaşdırdıqda eyni ilə Markovnikov qaydasını buraya tətbiq etsək, onda biz əldə edəcəyik propanol 2-ni. Qulağa sünsün, təşəkkür edirəm. Gələn dərsə qədər. Hello, dear 11th graders. Welcome to our lesson. Last time we spoke about personality and the topic of our today's lesson, what affects teenagers' personality. Let's start with word file. Adoption, the fact or act of adopting or being adopted. Example, she gave up her children for adoption. Then, affectionate means readily feeling or showing tenderness or fondness to somebody. For example, she liked his affectionate nature. Then, downside, the negative aspect of something otherwise regarded as good or desirable. Competitive means relating to or characterized by competition. For example, a competitive car. Foster, bring up a child that is not of your own birth. Sample, what do you think about fostering a child? Manipulative means characterized by unscrupulous control of a situation. Sample, manipulative behavior. Moody, a person given to unpredictable changes of mood. Sample, his moody adolescent brother. Fulfill, to carry out. You can carry out job, plan, task, duty that expected and required. Sample, to fulfill a promise. Okay, dear children, last time we spoke about personality. We mentioned out that we can inherit some characteristics from our parents through genes biologically. But other people contradict that our personality develops as a result of environment, combination of influences that we learn from culture, friends, family, and education. And we came to conclusion that our personality is formed by two main factors, nature and nurture, that play a great role in forming our personality. Today we'll speak about families, about parents' role, how parents influence
a child's success. Parents have more influence on their children rather than other people. Teenagers or classmates also have a great impact on one another, especially as they get older. Parents love their children and have a lot of expectations of them. All these have a lot of influences on a child's success at school. Parents are a family model for their children. Children imitate their parents. When they see that their parents read a book, they also do the same. Or when they see that or hear their parents reading or discussing some politics, some news, something, they think that these are important subjects. Parents love their children and take care of them. And children know how important this is and they adore them. They can learn a lot of things from their classmates too, but the examples that they get from their parents are much stronger. Children can have a lot of close friends at schools, but the feelings that they have for their parents are more important. Parents expect their children to be good people, to behave well, and to be successful in life. And children do their best to please their parents and they try to fulfill their expectations. They also try to be in good relations with their friends and classmates and to get along with them. You have exercise number two. You have to give your opinion about these statements. Let's read and think together and give our statements. The first one, the middle children are often jealous of their brothers and sisters. It's true. The middle children are independent and competitive because they have to fight for their parents' attention with their brothers and sisters. And they are very sociable. At the same time, maybe they have brothers and sisters to communicate with. Then, the youngest children are often lazy. Yes, the youngest children are often lazy because they have their siblings, their brothers and sisters to help them, to give them a hand. And these children are affectionate. They can also be manipulative. Okay, then. The third one. The only children are usually well organized. We know that the only children can be spoiled by their grandmothers, their mothers, and they are not used to sharing their things with the others. They are selfish. But it is truly mentioned that these children are well organized and very responsible. The eldest children get a lot of information from their parents. It's true. The eldest children get maximum attention from their parents and they are quite self-confident and they more often enter universities than their siblings. The downside of being an older in the family is that they get worried about little things. They are quite bossy and they can even be sometimes aggressive when they don't get the things they want. But these children are well organized, they are responsible, and they are quite confident. When we report someone's sentences, someone's questions, we use indirect speech. So, embedded questions used in indirect speech. When we use general questions or yes or no questions, we use if or whether. Let's study the sample. Is that magazine interesting? We say, I wonder or I want to know, I'd like to know if or whether that magazine is interesting. Pay attention, children. Here we use the positive form. One more time. I wonder whether that magazine is interesting. Then, have you read this book? I want to know whether you have read or she has read this book. Can I borrow your pen? I wonder whether or if I can borrow your pen. Pay attention. Can I borrow? But when we use embedded indirect speech, we say, I wonder whether I can borrow your pen. Okay, note, to report questions, we use wonder, ask, remember, do you know, want to know, and etc. And I would like to draw your attention to these expressions. Remember, children, I don't know,
Please tell me, for example, I don't know where Trafalgar Square is. Or please tell me what time it is. Then I wonder where London is situated. I don't remember where I put my glasses. Can you tell me what time it is? Or I'm not sure I have taken my glasses. I can't tell you where he has gone. Or I'd like to know. And how do you WH or how questions in embedded indirect statements? For example, we can use who, what, when, why, how, where, and etc. Pay attention to direct questions. What's the article about? We say in embedded and indirect questions, tell me what the article is about. Or where is Trafalgar Square? Please tell me where Trafalgar Square is. Okay. Now let's practice. Let's do exercise number 6. Write the sentences in the indirect speech. Have you ever been to the aquarium? Said the guide. The guide wondered if or whether we say, I had ever been to aquarium. If you remember, children, we change the past form, the tense form, and we use the appropriate tense form because our sentence is given in the past simple tense form. We use the sequence of tenses if our sentence is given in the present perfect or past simple. We change it into the past perfect tense form. The guide wondered if I had ever been to aquarium. Why are parents the best role models for their children? Asked Lala. Lala wanted to know why parents are the best models for their children. Can I help you? Said the young girl. We say, the young girl asked if she could help me. Pay attention, children. We change can. We use in the appropriate tense form. The past form of can is could. Then, what time is it? Said Kamran. Kamran wanted to know what time it was. Again, we use the rule of sequence of tenses. Do classmates also influence their children? Said the teacher. The teacher asked whether classmates also influence their children. And this is your assignment, dear children. Exercise number 5, page 61. Rearrange the sentences, paying attention to the model and write. And the exercise number 6, page 61. Write a paragraph about family's influence on teen's success. I would like to end our lesson with very good quotation, dear children. Parents, keep your children close to you when you are young. They will keep you close to them when you are old. You are future parents, my dear children. I think that you have liked our today's lesson. Don't forget that teenagers' position in the family is the main factor that influences their personality. Be happy. Bye-bye. See you next time. Salam değerli şagirdler, hoş gördük her birinizi. Bugünkü coğrafya dersimiz meteoroloji hadiseler ve iklim haritalarının tahliliyle bağlı olacak. Bu ders sayesinde siz təbiyyətdə baş verən meteoroloji hadisələrin ölkələrin iqtisadiyyatına təsirini qiymətləndirəcək, eyni zamanda iqlim xəritələrinə əsasən ərazinin iqlim şəraitini təhlil etməyi bacaracaqsınız. İlk öncə belə bir suallarla müraciət edim sizə. Hava hadisələri iqtisadiyyata təsir edə bilərmi? Eyni zamanda iqlim xəritələrinin təhlili bizə hansı informasiyaları verir və ya da hansı imkanları verir? Və bu sualların ətrafında düşünərək biz bugünkü mövzumuzu sizinlə birlikdə daha dərindən dərk edəcəyik. İlk öncə gəlin meteoroloji hadisələr haqqında danışaq. Ümumiyyətlə, meteoroloji hadisələr nədir? Meteorologiya nəyi öyrənir? Bu sualların cavabları ilə biz müəyyən istiqamətlərimizi əldə edə bilərik.
Meteoroloji bildiğiniz gibi hava elementlerini öğrenen ilim sahasıdır. Hava elementlerini ise temperatur, təzyiq ve rütubet daxildir. Ve bunlardan asıl olarak bir sıra təbiyyatda hadiseler müşahidə olunur ki, bunlar meteoroloji hadiseler adlanır. Bunlara neler daxildir? Təzyiq fərqindən küləklər yaranır, eyni zamanda çovğun, burulğanlar, dolu, leysan yağışları, sır-sıra, şaxta ve duman meteoroloji hadiseler grubuna daxildir. Bundan başka da havada baş veren müxtəlif hadiseler mövcuddur. Lakin biz esasen bu istiqamətdə sizinle danışacağız. Ve bildiğimiz gibi bu bütün gösterdiğimiz hadiseler insanın təsərrüfat fəaliyyətinə ciddi təsir göstərir. Küləklərin, çovğunun, burulğanların, dolunun, eyni zamanda leysan yağışları ve digərlərinin insanların təsərrüfat fəaliyyətinə təsirlərini siz yəqin ki gündəlik xəbərlərdən müşahidə edirsiniz. Ve bunların təsirlərini təbii ki qarşısını almaq, bunların tamamilə hadisələrin qarşısını almaq mümkün deyil, lakin bunlardan qorunmağın müxtəlif üsulları var. Və yer kürəsində bunların paylanmasında da bir müxtəliflik mövcuddur və bu hadisələrin hansı ərazilərdə olması bugünkü dərsimizin əsas istiqamətlərindəndir. Meteoroloji hadisələrdən ilk öncə biz küləklər haqqında qeyd edək. Külək bildiyiniz kimi yüksək atmosfer təzyiqindən alçaq atmosfer təzyiqinə doğru havanın üfüqi istiqamətdə yer dəyişməsidir. Və yer kürəsində fərqli ərazilərdə fərqli küləklər, eyni zamanda fərqli davam etmə müddətinə görə mövcud olan küləklər vardır və bu küləklər təsərrüfata təbii ki təsir göstərir. İstər bunların müsbət təsirləri, istərsə də mənfi təsirləri vardır. Küləklərdən bildiyimiz kimi enerjinin alınması onun müsbət təsirlərindəndir. Eyni zamanda şəhərlərdə havanın təmizlənməsi üçün, xüsusilə Bakı şəhərində havanın təmizlənməsində Abşeron yarımadasında əsən küləklərin müstəsna rolu var. Lakin onların mənfi təsirləri də vardır. Təbii ki, əgər küləyin gücü normadan, yəni hansı ki təsərrüfata ziyan vura biləcək dərəcədən çoxdursa, təbii ki bu küləklər insanların təsərrüfat fəaliyyətinə ciddi təsir göstərir. İlk öncə burada tayfunların biz adını görürük. Tayfunlar əsasən cənubi, cənub-şərqi Asiyada əsən burulğanlı küləklərdir. Bunlar siklonlara aid olan küləklər qrupundandır. Həmin küləklərin əsdiyi istiqamətlər əsasən günün ikinci yarısında dənizdən deməli yaranmış isti hava şəraitinin quru ilə təzyiq fərqinin yaranması və nəticədə güclü küləklərin əsməsi ilə bağlıdır. Yağıntılı, eyni zamanda sürətli küləklərə daxildir. Tayfun xüsusilə Cənub-Şərqi Asiya ölkələrinin, burada biz xəritədə də müşahidə edə bilərik, Cənub-Şərqi Asiya ölkələrinin, Şərqi Asiya ölkələrinin təsərrüfatlarına çox böyük mənfi təsir göstərir və burada da biz onlardan çəkilmiş kadrları müşahidə edirik. Bundan başqa dünyanın fərqli ərazilərində, yəni tayfun xarakterli siklonlara aid olan müxtəlif küləklər vardır. Məsələn, biz Amerika Birləşmiş Ştatlarında tornadonu, hurikanı biz qeyd edə bilərik. Eyni zamanda Avstraliyada eyni xarakterli külək Willy adlanırdı, bunu siz bilirsiniz. Biz bundan başqa, deməli, əsasən öyrənmişdik. Cənub-Şərqi Asiyada düzdür adını qeyd edirik tayfun, eyni zamanda Filippin adalarında müşahidə olunan Baguio küləyi də bu xarakterik küləklərə aiddir. Bundan başqa Aralıq dənizi sahillərində də müxtəlif küləklər mövcuddur və burada biz onların istiqamətlərini eyni zamanda hansı ərazilərdən keçməsini görə bilərik. Məsələn, burada Fransanın ərazisində Mistral adlanan küləyi görürük. Onun əsmə istiqaməti qeyd olunub. Bora küləyi müşahidə olunduğu ərazilər göstərilib. Eyni zamanda Sirocco küləyinin İtaliyaya təsirləri burada qeyd olunub. Eyni zamanda biz Böyük Səhra üzərində, yəni Afrikanın şimalında Ərəbistan yarımadasında formalaşan Xəmsin küləyi, Səmum küləyi, eyni zamanda Şarki küləyi və müxtəlif adlarda, yerli adlarda adlandırılmış eyni xarakterik küləkləri biz burada müşahidə edirik. Təbii ki, bu küləklər səhralıq ərazilərdə əsərsə, orada yaradacaq problemləri bir fərqli olacaq. Səhralarda əsən küləklər toz burulğanlarının yaranmasına səbəb olur. Və səhralarda əsən küləklər təbii ki, həmin qumu başqa sahəyə daşımaqla səhralaşma prosesini intensivləşdirir. Eyni zamanda həmin ərazilərdən əsən küləklər əgər duzlu dəniz sahilləri və yaxud da göl sahillərində olarsa,
qumlu və duzlu hava şəraiti deməli digər ərazilərdə çöküntü verərək həmin ərazilərin şoranlaşmasına səbəb olur ki, bu da əkinə yararlı torpaqların sıradan çıxmasına gətirib çıxardır. Deməli, biz əsasən yer kürəsində müşahidə olunan fərqli küləkləri bildik. Bu küləklərdən yalnız gördüyümüz ərazilərdə yox, dünyanın fərqli yerlərində, eyni zamanda Azərbaycanda da müşahidə olunanları var. Azərbaycanda əsasən Abşeron yarımadasında Xəzri və Gilavar küləkləri, eyni zamanda Xəzər dənizi sahillərində yerli küləklərdən dəniz və quru arasındakı təzyiq fərqindən briz küləkləri müşahidə olunur. Həmçinin biz Küraraz ovalığında, Ağ Yel, Gəncə Qazax düzündə, Qara Yel adlı yayda, yəni ilin isti dövründə isti quru küləklər müşahidə olunur ki, bunlar da təsərrüfata çox ciddi ziyan vurur. Eyni zamanda dağlıq ərazilərdə fön küləkləri də müşahidə olunur. İlin soyuq dövrlərində dağlardan, əsasən dağətəyi ərazilərə doğru əsən isti küləklərdir. Yəni, yer kürəsində mövcud olan küləklər təsərrüfatın formalaşmasında ciddi rola malikdir. Onlar istər küləklərin istiqaməti sənaye məhsələrinin yerləşməsinə, eyni zamanda məskunlaşmanın şəhər deməli, infrastrukturlarının qurulmasında çox ciddi rola malikdir. Küləklərin də təbii ki, bayaq da qeyd etdiyimiz kimi müsbət tərəfləri də var. Məsələn, daimi küləklərdən cəryanların formalaşması, onlardan enerjinin alınması, sürətin biraz nisbətən aşağı olması enerji imkanlarını artırır. Təbii ki, bunlar da küləklərin müsbət xüsusiyyətləridir. Biz eyni zamanda iqlim xəritələrinin təhlili ilə də müəyyən meteoroloji hadisələr haqqında, eyni zamanda təsərrüfatın formalaşması haqqında informasiyalar əldə edə bilərik. Dərsimizin ikinci hissəsi sırf bununla bağlıdır ki, biz iqlim xəritələrinin təhlilini praktiki şəkildə sizinlə bərabər izah edəcəyik. Və burada bizim üçün əsasən 3 tapşırıq qeyd olunmuşdur. Bu 3 tapşırığın icra qaydasını gəlin mən sizinlə bölüşüm, siz isə həmin tapşırıqları daha dəqiqliklə evinizdə rahatlıqla işləyəsiniz. Dünyanın iqlim xəritəsinin tərtib edilməsinə aid suallara cavab verin. Belə qeyd olunub, siz yaxşı olar ki, dərsliklərinizi və eyni zamanda dəftərlərinizi yanınızda saxlayasınız və bu tapşırıqları mənimlə bərabər həll edəsiniz. Orta illik yağıntının miqdarını iqlim xəritələrində təsvir edilməsi qaydası var. Biz ilk öncə ümumiyyətlə istənilən xəritəni, nəinki iqlim xəritəsini, digər tematik yəni məzmununa görə fərqli xəritələri də araşdıran zaman, onlar üzərində iş görən zaman ilk öncə onların legendasını, yəni şərti işarələr verilən hissəsini diqqətlə nəzərdən keçirməliyik və orada hər bir informasiya bizim üçün daha aydındır. Və görürsünüz ki, verilmiş suallar əsasən həmin legendada yazılmış informasiyalar, eyni zamanda xəritənin üzərində təsvir edilmiş məlumatlarla birbaşa əlaqəlidir. Belə bir sual ünvanlanır. İqlim xəritələrində əraziyə düşən orta illik yağıntı hansı kartoqrafi üsullarla təsvir edilmişdir? Biz bunu müəyyən etmək üçün görürük ki, orada rəqəmlərin dəyişməsi, eyni zamanda rəqəmlərə görə rənglərin dəyişməsi qeyd olunmuşdur. Təbii ki, bu üsulu biz aşağı siniflərdə təhlil etmişdik. Bu üsul keyfiyyət fonu üsuludur. Həmin üsulla yağıntıların paylanması istər Azərbaycanın iqlim xəritəsində, istərsə də dünyanın iqlim xəritəsində öz əksini tapır. Dünyada ən bol yağıntı alan ərazilər haradadır və oraya düşən yağıntının miqdarı nə qədərdir? Siz burada rəngin tonuna baxaraq həmin daha çox yağıntının müşahidə olunduğu əraziləri tünd bənövşəyi rəngdə ifadə olunduğunu müşahidə edirsiniz və siz tünd bənövşəyi rəngə uyğun gələn əraziləri burada xəritədə müəyyən edə bilərsiniz. Məsələn, Amazon ovalığının şimal-qərb hissəsində yağıntının miqdarı daha çoxdur. Eyni zamanda Afrikanın qərb sahillərində, Hindistanın ümumiyyətlə şərq hissəsində, xüsusilə də görürsünüz Himalay dağlarının ətəyi, ən çox yağıntının müşahidə olunduğu Çerrapunca olduğu ərazilər daha tünd rənglə. Eyni zamanda biz İndoneziya adalarını, Havay adalarını da orada müşahidə edə bilərdik. Təəssüflər olsun ki, deməli, legendanın arxasında qalmışdır. Daha sonra biz burada yağıntıların minimum olduğu yerləri də müşahidə edə bilərik. Rəngin tonundan görürük ki, açıq rənglərdə minimum kəmiyyətə malikdir. Böyük səhranı, Ərəbistan yarımadasını, eyni zamanda siz Orta Asiyanı, həmçinin qütb ətrafı ərazilərdə də yağıntıların az müşahidə olunduğu sahələri aydın görürsünüz. Növbəti tapşırıqda yazılıb, iqlim xəritələrində ərazinin temperaturunun
təsvir edilməsi necə baş verir? İyul və yanvar aylarının orta temperaturları necə işarələnmişdir? Təbii ki, biz burada görürsünüzsə, iyul izotermləri və yanvar izotermlərini şərti işarələrdə görürük. Onların hansı rənglərdə ifadə olunduğunu da görürük. Biz buna əsasən bu izotermlərə görə asanlıqla müəyyən edə bilərik ki, hansı ərazilərdə iyul və yaxud da yanvar ayları hansı temperaturlarda keçir. Eyni zamanda ən aşağı yanvar və ən yuxarı iyul izotermləri hansı ərazilərdən keçir? Bunu da yenə siz rənglərə əsasən müəyyən edə bilərsiniz. Onu da siz artıq güman edirəm ki, dərslikdən görərək müəyyən edirsiniz. Şimal və canıb yarım kürələrində çəkilən izotermlərin fərqli xüsusiyyətlərini şərh edin. Siz izotermlərin yalnız hardan keçdiyini yox, eyni zamanda onların enlik üzrə keçməsini, daha çox girintili çıxıntılı olmasını müşahidə edə bilərsiniz. Bu da təbii ki, onlar arasındakı fərqi daha aydın göstərir. Görürsünüz, şimal yarım kürəsindəki izotermlər daha çox girintili çıxıntılıdır. Bunun səbəblərini isə artıq siz müəyyən coğrafi bilgilərinizlə təyin edə bilərsiniz. Cənub yarım kürəsində isə əsasən coğrafi enliklər üzrə keçir. Səbəbi ərazidə müxtəlif relief formalarının olması, bu hissələrin isə hamar quruluşa malik olmasıdır, yəni dəniz səthi olması. Orada çox da temperaturun gedişatına təsir göstərmir. Üçüncü tapşırıqda qeyd olunur, hər hansı məntəqədəki temperaturun təsvir edilməsi. Bunun üçün isə müxtəlif məntəqələrin özlərində maksimum və minimum temperaturların müşahidə olunması əks olunur. Onu da siz aydın şəkildə xəritə üzərində verilmiş rəqəmlərlə görə bilərsiniz. Dünyada maksimum temperatur neçə dərəcə olmuş və harada müşahidə edilmişdir? Təbii ki, bayaq qeyd etdiyimiz bu rəqəmlər əsasında siz görə bilərsiniz ki, Tripoli-də məsələn müsbət 58 dərəcə Selsi bu xəritə üzərində verilmiş ən yüksək müsbət temperaturdur ki, bunu aydın görmək olur. Şimal yarım kürəsində minimum temperaturun müşahidə edildiyi ərazi haradadır və neçə dərəcə olmuşdur? Bunun üçün də yenə şimal yarım kürəsində xüsusilə qütbə yaxın ərazilərə diqqət etməlisiniz ki, qütbə ətrafı ərazilərdə temperatur daha aşağı olur. Burada da Verkhoyansk, Oymyakon dərəsində onu müşahidə edə bilərsiniz, rəqəmləri siz nəzərdən keçirsəz. Dördüncü tapşırıqda qeyd olunur, iqlim xəritələrində küləklərin təsvir edilməsi üsulları, daim və mövsümü küləklər hansı kartoqrafik üsullarla verilmişdir və biz burada küləklərin istiqamətini əsasən oxlarla müşahidə edə bilirik. Həmin oxların təsvir edildiyi üsul isə hərəkət xətləri üsuludur və küləklərin istiqaməti bu üsulla təsvir edilmişdir. Və burada 5-ci hissədə yazdım, xəritə sxemində dairə ilə fərqləndirilmiş ərazilərin iqlimini səciyyələndirin. Siz burada aid olan göstəricilərə əsasən ərazilərin iqlimini təhlil edib onları qeyd etməlisiniz. Məsələn, həm temperaturun paylanması, yağıntıların miqdarının gedişatı, eyni zamanda ərazidə olan küləklərin istiqamətlərini deməklə həmin əraziləri iqlim baxımından səciyyələndirə bilərsiniz. Növbəti tapşırıqda isə qeyd olunur ki, verilmiş iqlim diaqramları, eyni zamanda iqlim xəritələrinə əsasən uyğunluğu müəyyən edək və növbəti tapşırığımız isə K və T məntəqələri arasında temperaturun və yağıntıların necə dəyişməsi, yəni iqlim səciyyəsini qısaca verə bilərsiniz. Və burada biz iqlim diaqramları görürük. Ümumiyyətlə, iqlim diaqramlarını təhlil etmək üçün biz iki anlayışı daha dərindən bilməliyik. Temperaturların yer kürəsinə paylanması, eyni zamanda yağıntıların paylanması və bunlar arasındakı əlaqəni müəyyən etməliyik. Və birinci iqlim diaqramında görürük ki, temperaturlar əsasən maksimum 20 dərəcəyə qədər müşahidə olunur, orta illik temperatur. Minimum isə mənfidən çox az, heç mənfi 10 dərəcəyə çatmır və bu ərazi təbii ki, dənizə yaxın olan mülayim iqlim qurşağı, yağıntıların paylanmasına da əsasən fəsli dəyişkənlik müşahidə olunur. Xüsusilə yay aylarında yağıntının miqdarı nisbətən artır. Amma yağıntının illik gedişatına görürük ki, o qədər də çox böyük fərqlər yoxdur. Bunu biz verilmiş xəritəyə əsasən əlaqələndirsək, S nöqtəsinə uyğun gəldiyini biz təyin edə bilərik. Çünki mülayim iqlim qurşağında bu cür iqlim diaqramı formalaşma ehtimalı var. İkincisində, gördüyümüz kimi temperatur çox aşağı düşmüşdür. Müsbət temperaturlar isə 15 dərəcəyə qədər çatır. Yağıntının miqdarı nisbətən azdır və həmin ərazi əgər temperatur amplitudasının yüksək müşahidə olunduğu əraziyə aiddirsə, bu ərazi qütbə daha yaxındır. O zaman biz
D nöqtəsini həmin diaqrama uyğun ifadə edə bilərik. Üçüncü iqlim diaqramında görürük ki, yağıntıların miqdarı çoxdur. Yay aylarında yağıntı miqdarı artır. Temperaturun illik gedişi də 20 dərəcə və 30 dərəcə arasında, deməli isti yerdir, ekvatora yaxındır. Lakin yağıntılarda fəsli dəyişkənliyin olması bizə onu deməyə imkan verir ki, bu ərazi muson iqliminə malikdir. Yəni yayda yağıntının miqdarının artması müşahidə olunur. Bu da əsasən B nöqtəsinə uyğun gəlir. Dördüncü iqlim diaqramında isə biz görürük ki, yağıntılar kəskin aşağıdır, lakin hava istidir. Yəni isti və quraq ərazidir. Bu isə Ərəbistan yarımadasının qeyd olunmuş A nöqtəsinə uyğun gəlir. Digər tapşırıq isə siz asanlıqla buradan keçən izotermlərə görə, eyni zamanda yağıntının paylanmasına görə müəyyən edə bilərsiniz. Növbəti tapşırığımız isə evdə etməyiniz üçün tapşırılır və siz Azərbaycanın iqlim xəritəsinə əsasən verilmiş imlanın boş qalmış hissələrini dolduracaqsınız. Gələn dərsdə təbii ki, mən onları sizə ifadə edəcəyim. Ötən dərsimizdə də bir tapşırığımız olmuşdu. Tapşırıq belə idi. Verilmiş cədvələ əsasən ölkələrin neft ehtiyatları ilə təminatını hesablayın və sütunlu diaqramla təqdim edin. Və mən həmin hesablamaları sizə göstərəcəm. Biz bunu necə edirik? Excel proqram vasitəsilə mən bunu həyata keçirmişəm və burada görürük ki, ehtiyatın həcmi verilir və hasilat verilir. Biz təmin olunmanı, yəni ehtiyatlarla təmin olunma düsturunda onu qeyd etmişdik ki, həmin düsturda biz təmin olunmanı tapmaq üçün ehtiyatın həcmini hasilata bölməklə onun neçə il çatacağını təmin olunacağını biz müəyyən edə bilərik. Və bunun üçün də gördüyünüz kimi rəqəmlər burada qeyd olunub. Səudiyyə Ərəbistanı, ABŞ, Rusiya, İran və Meksika ölkələri üzrə neft ehtiyatlarının həcmi verilib və hasılatı verilib. Və burada mən sizin diqqətinizi xüsusilə nəyə çəkmək istərdim? Burada ehtiyat milyard tonla ifadə olunmuşdu tapşırığın özündə. Hasılat isə milyon tonla verilmişdi. Və biz daha dəqiq rəqəmlər almaq üçün hər ikisini milyon tonla ifadə etsək, daha rahat hesablama işini aparmış olarıq. Və gördüyünüz kimi burada ehtiyatlar milyon tona çevrilmişdir. Yəni 3 sıfır biz əlavə etmişik. Ona görə də burada rəqəmlərin bölgüsü biraz bizim üçün rahat olacaq. Və bunları da bir-birinə bölməklə, yəni ehtiyatın həcmini hasilata bölməklə çatacağı illəri müəyyən etmişik. Və burada sütunlu diaqramda, Excel proqramında özü mexaniki olaraq bu diaqramı qura bilir. Və biz bu diaqramda hansı ölkələrdə təmin olunma daha çoxdur, bunu aydın görürük. Və burada da görürsünüz, ən çox Rusiyada, Səudiyyə Ərəbistanında, Meksikada, ABŞ-da və İranda illər üzrə təmin olunma azalma ardıcıllığı ilə göstərilir. Və biz həmin diaqramları yenə qeyd edirəm, Excel proqramı vasitəsilə rahatlıqla həyata keçirə bilərik və siz bu proqramı öyrənməklə həm coğrafiyada, həm də digər statistik hesablamalarda öz biliklərinizi nümayiş etdirə bilərsiniz. Bugünlük dərsimiz də bu qədər. Diqqətinizə görə sağ olun.